Bugün Strasburqda Avropa Şurası Parlament Assambleyasının qış sessiyası başlayır. Sessiyada AŞPA-nın yeni sədri, təşkilatın insan haqları üzrə komissarı və insan hüquqları üzrə Avropa Məhkəməsinin hakimləri seçiləcək. Bundan başqa Danimarkanın varis şəhzadəsi, Avstriyanın prezidenti Aleksandr Van der Bellen iclasda çıxış edəcəklər. Yanvarın 24-də Ermənistan prezidenti Serj Sarkisyan AŞPA deputatları qarşısına məruzə edəcək. Yanvarın 26-da isə sessiyada Azərbaycan nümayəndə heyətinin üzvü Vüsal Hüseynovun hazırladığı hesabat müzakirə olunacaq. Sessiyanın gündəliyində Ukraynadakı silahlı münaqişənin humanitar nəticələri, Fələstin-İsrail münaqişəsinin tənzimlənməsi prosesi, Avropa antisemitizmin artması, islamofobiya və ksenofobiya məsələləri də var. Sessiya yanvarın 26-da başa çatacaq. Bu arada Avropa Komissiyasının Enerji Birliyi üzrə vitse-prezidenti Maroş Şevçeviç İsveçrənin eyni adlı şəhərində keçiriləcək Davos İqtisadi Forumu çərçivəsində Azərbaycan prezidenti İlham Əliyevlə görüşəcək. Bu barədə məlumat Şevçoviçin işgüzar təqvimində yer alıb. Təqvimə görə Şevçoviç İlham Əliyevlə yanaşı Rusiyanın energetika naziri Aleksandr Novak, Ukrayna prezidenti Pyotr Poroshenko, Gürcüstanın baş naziri Georgi Kvirikashvili, Amerika Birləşmiş Ştatlarının energetika naziri Rick Perry, Lukoil şirkətinin prezidenti Vahid Ələkbərov ilə görüşməyi də planlaşdırır. Davos İqtisadi Forumu yanvarın 23-dən 26-sına da keçiriləcək.